Ermənistanın keçmiş prezidenti Robert Koçaryan hesab edir ki, Azərbaycanın Zəngəzurdan Naxçıvana dəhliz açmaq üçün nəzəri imkanları var. Ancaq Rusiyanın Ermənistandakı hərbi iştirakı bunun qarşısını alır. RBK agentliyinə müsahibəsində Koçaryan bildirib ki, onun kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından xüsusi gözləntiləri yoxdur. Amma Ermənistan-Rusiya iki tərəfli hərbi müttəfiqliyi müqavilələri əsas çəkindirici amildir. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından hansısa xüsusi gözləntim yoxdur, mən bu haqda publik olaraq danışıram. Ermənistan hakimiyyəti hansısa mənada əlindən gələn edib ki, bizim kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə münasibətlərimizi korlasın. Yuri Xaçaturovun işi məlumdur. Üstəlik, iki tərəfli planda Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ölkələri ilə daha isti münasibətləri var. Rusiya əlbəttə ayrı məsələdir, lakin orada qərarlar kollektiv qəbul olunur, Köçəryan bildirib. Keçmiş erməni prezidentinin dediyinə görə, Paşinyanın onun güya 1999-cu ildə mehrini Azərbaycana verməyə razılaşdığı haqda dedikləri boş şeydir. Sabun köpüyündən yapışmaq cəhdidir. Bu adam verilməsi mümkün olan nə varsa verib və əgər nəsə qalıbsa, ancaq Rusiyanın səyləri sayəsində qalıb, Köçəryan deyib. O bildirib ki, müharibədən sonra Ermənistanda Rusiyaya münasibətin necə dəyişdiyini qarşıdakı seçkilər göstərəcək. Mənim qənaətim belədir. Cəmiyyətimizin böyük əksəriyyəti Rusiyaya regionda təhlükəsizliyin əsas garantı kimi baxır. Regionda Türkiyə amilli artıb, amma Rusiya Türkiyənin təsirini məhdudlaşdıra biləcək yeganə ölkə olaraq qalır, deyə Köçəryan bildirib.